Ölkə ərazisində hava şəraiti sabitləşəcək. Soyuq və qarlı hava şəraitinə səbəb olan hava axını tədricən ölkə ərazisini tərk edir. Bu haqda Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva reala məlumat verdi. Məlumata əsasən artıq Respublikanın qərb rayonlarında yağıntılar kəsilib. Bugün axşama doğru Respublikanın şərq rayonlarında da yağıntıların tədricən kəsiləcəyi gözlənilir. Lakin havanın ayaz keçməsi ilə əlaqədar bu gecə havanın şaxtalı olacağı, Respublikanın Aran rayonlarında 7 dərəcəyə dək şaxta, dağlıq ərazilərdə 15, bəzi yerlərdə 20-23 dərəcəyə dək şaxta gözlənilir. Bakıda və Abşeron yarımadasında bəzi ərazilərdə havanın temperaturu 0, mənfi 2 dərəcəyə aşağı inəcək. Yaxın günlər ərzində isə artıq hava şəraiti sabitləşir. 3 gün ərzində havanın əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır.